Bizlerde de Yaxşı, var. ən paxıl bürc. Ela, çox sağ ol. En paxıl bürc. Mesela bir söz deyim de. Açılı. Ona paxıllıq demirler. Bak şirlerde o şey var ki şirler istemezler özlerinden kimse Hakikati verim orada. yanında hegemonluk eləsin. İstəyir ki, mən də olsun, mənim də olsun. Ona paxıllıq demirlər. Ona, bilsən nədir? Onlar özlərinə rəqib görmürlər heç kimi. Deyirlər ki, ancaq mənim də olsun. Ancaq demirlər, ha, heç kimdə olmasın. O Məsəl xatanı üçün... soruşur. Gözde mən deyim o xatanı. O xatan canım mənim. O xatan loğ sözün əsl mənasında. Bir insana bir dəfə borc verər. Sonra and içər verməyəcəm. O borcu ağlaya-ağlaya alar. O da qəpik-qəpik. Təzdən yenə həmin adam gəlib ondan borc alar. Həmin adama yenə iki qatını verər. Borcu ola-ola. O qədər saf. Başına vur çörəyin al. Bir tipdir canım mənim. O xatanı bacımızdan soruşun. Bacımız o xatanı yaxşı desin sizə. Bak, evet, dedi, evet. Ha. O doğrudan da şiirler, şiirlerde o şey var ki, şiirler diyor ki, mesela, men hamıdan üstüne. Şiir hanımları da, kişileri de. Ola arı kimi çalışıp, kazanır, geçek. Mesela hiç kimin kavağında eğilmirler ki, o menden niye göre, mesela bu bahalı maçı sürdü, ben niye sürmeyeyim? Yani bak, böyle bir şey, bu pakılık o demeyi değil. Bu, bilsen nedir, bu özün hamıdan üstün tutmağıdır ki mən bu yap. Mesela şirler şir Niye olmaqlarına böyle? göre şir olmaqlarına da göre şey olurlar ki biz şirik. Yani kızlar Həmçinin. verdikleri sözde əməl edən, verdikleri vədi pozmayan, verdikleri Sizə xərçəng aldı. gidi düyündə. Piyadan təzə gəliblər, öldülər day. Yaxşı. Xərçəng bir cavabı. Onda fikir yaxşı da sizin ilminizdir. Xərçənglər için su ünsür olduğuna göre Sabahara gedirik. xərçənglərin ilmidir. Xərçəng gözü altında doğulan insanlar güzel qəlbə malikdir. Xərçəngin kişiləri gəzəyəndir, xanımları evə bağlıdır. Xanımları çox evli xanım olurlar, gözəl pişirirlər, düşünürlər və öz ailəsin, öz yaxınların dünyaları qədər sevirlər. Xərçəng xanımları sadəcə xərçənglərin xanımların, demək olar ki, sadəcə pulun qədrini bilmirlər. Xərçəng xanımlarının cibində 1.000 manat ver, 2 dəqiqənin içində yoxdur. Bu adamlar evə pul görəndə canları çıxır ki, istəmirlər pullar da qalsın. Pulu da qutarandan sonra başlayırlar peşman olmağa. Ona görə də xərçənglər hər şeydə düzdürlər, xərçəng xanımları, xərçəng kişilərindəki demək olar ki, həm gəzəyən, həm də küçəyən, tez inciyən. Ona görə də xərçəng xanımları xərçəng kişilərindən daha dəyərlidir, açığı deyirəm. Xərçənglər çox gözəl insanlardır, xanımlardır.